Situasiyanın ikinci məsələsini həll eləyək. Çəkdiyimiz şəkil əsasında həll eləyək bunu. İkincində deyir, mayalanmada bilavasitə iştirak edən qametlərin ikisində Y xromosom olduğunu bilərik. Yəni Y xromosom erkəkdə olurdu və bunun ikisində Y xromosom vardı. Və döllərin somatik hüceyrələrinin bir nüvəsində cəmi maksimum neçə X xromosom olduğunu hesablayın. Yəni hər hüceyrədən bir dənə götürürük və bu somatik hüceyrədə X xromosomlarının sayını soruşur. Yəni X xromosom bərabərdir sual işarəsinə bunu tapmağımız istəyir. Amma burada deyir ki, mayalanmada bilavasitə iştirak edən qametlərin ikisində Y xromosom vardır. Biz burada hansına Y qoya bilərik? Bilirik ki, Y erkəkdə olur. Tamam, bax, ikisində Y olsaydı və bunlar 100% qızdılar. Niyə? Çünki baxın diqqətlə, bax burada dişilər olacaqdı bunlar. Əgər buna Y qoysaq, birinə qoysaq, burada ikisində olmayacaqdı da. Yəni belə deyək ki, üçünə qoymuş olarıq onda Y-i. Bu düzgün olmaz. Yəni dediyim odur ki, dişilərlə gələn qametlərdə X gələcəkdir. Erkək qametlərin isə birində X gələcəkdir. Biz ikisində Y olması üçün bilavasitə iştirak eləyən deyir mayalanmada. Ona görə biz Y-i qoyuruq erkək qamet müxtəlif yumurta əkizlərinə və müxtəlif yumurta əkizlərinə Y qoyduq. İndi bunlar oğlan cinsiyyət hüceyrəsi daşıyacaqlar. Oğlan işarəsi qoyaq burada, erkək işarəsi qoyaq. Və burada Y qamet daşıyırsa neçəsi X daşıyacaqdır? X daşıyanlarda qırmızı ilə işarə eləyək. Baxın diqqətlə, X bunlar daşıyacaqdır, X bunlar daşıyacaqdır və bunlar X xromosomu olacaqdır. Neçə X xromosomumuz olacaqdır? Gəlin biz bunları qeyd eləyək, burada göstərək. Görək bunlardan hansı X daşıyır. Kənarda yazaq bunların cinsiyyətini. Bax, qızların cinsiyyəti bir hüceyrəsi X olacaqdır. Bilirik ki, ayrı-ayrı hüceyrələr soruşur. Artıq baxın, burada belə bir söz deyir. Mayalanmada bilavasitə qametlərin ikisində Y xromosom olduğunu bilərək. Döllərin somatik hüceyrələrini deyir. Döl deyirsə artıq gəlib buradan yazırıq. Yəni döllərin xromosomunu yazırıq. Görürsünüz, XX bir hüceyrə götürürəm. Burada isə XY götürürəm. Çünki erkəyin bir hüceyrəsidir. Burada isə XY götürürəm. Görürsünüz, biz burada 2 dənə qametin bilavasitə mayalandığını götürdük, Y daşıdığını və nəticədə neçə dənə X xromosom olduğunu sayırıq. Görürük 1, 2, 3, 4, bu 5, bu da 6 dənə X olduğunu görürük. Düzgün cavabımız 6, X olacaqdır.